anayam, ölürəm burada. Heç kəsim yoxdur, bana kömək eləsin. Danışa bilmərəm. Alidana aylar əvvəl yıxılaraq ayaqlarını qırıb, o gündən bəri yeriyə bilmir. İmkansızlıq, maddi durumun pis olmasına görə isə müalicə ala bilməyən Alidana çıxılmaz durumdadır. Nə bir yerdən köməyi var, nə övladlar işləyir, nə də ki, pensiyaya yaşı çatmır ki, heç olmasa pensiya pulu ilə dolana bilsinlər. Aha. Yolda çıxıb, çörəyə alın. Ayın şəhbi gün sürüşdü, yıxıldım bana. Buradan sındı bu hissə mənim üçün. Sınandan sonra skorin apardılar məni barnesini. Ondan sonra da gecə gündüz iğnə dərman altındayım. Axırda da ürəyim xəstədir. Zobum var bana. Çox danışa bilmirəm ama halım yoxdur bana. 500 dənə dərman içmişəm bəyi. Ürəyim ağrıyı danışa bilmirəm. Neçə, deməli, neçə aydır ki bu vəziyyətdəsiniz? Oktyabrın 20-sindən indiyəcəm. Bu ailənin maddiyyatını kim ödüyür? İndi mən deyim sizə, bana qulaq asın mənə. İki dənə qızım var. O da ki, bana, fəaliyyətçilik edirdi də. Bu uşaqlardır ki, mənə baxır indilər, yıxılandan sonra. İşə gedə bilmədilər, ağır idim. İndi vəziyyətim çox ağır idi, gedə bilmədilər. O bildi, gəlsən körpə uşaqdır, yoldaşı içən idi, ayrıldı, gəldi bir uşaqla bana, o da mənimlə qalır. Anadır, yəni ki, ayağı səhər xanım var idi mərdəkanda, o hərdən bizə kömək edirdi. İndi daha heç kəs kömək eləməyir, ev pulunu da verə bilmir, kirayədə qalır burada. Burada kirayədə qalır? Hə, hə, valla. Neçə vaxtdır verə bilmir siz ev pulunu? İki ay ola vermirik də, deyirəm ki, çıxartma bizi. Qalaram küçədə bala. Neçə ay qaldınız banisədə? Banisədə burada bir həftəyəcə qaldım. Oradan da dedilər ki... Sadınçı banisəsində? Hə, ki, biz sat qoydular əyağıma. Dedi ki, ged evdə, dedi, 4 ay, 5 ay yatmalısın. Əməliyyat yazmışlar. Pul istədilər, imkanım olmadı bala, o aparat qoysunlar əyağıma. İndi var belədir də bala, gezə bilmirəm. Nə qədər pul istədilər, nənə? Nə bilim, özümdə olmaq, pul istədilər də, onu çayalım. Amma bilmədiniz nə qədər istədilər. Alidə anaya həyat sanki zərbə üstünə zərbə vurub. O deyir ki, yaşadığı evi illər əvvəl bacısı və xalası oğlu satıb onu evdən atıblar. O gündən bəri kirayə yaşayır. Bəzən heç kirayə pulunu çatdırıb ödəyə bilməyən Alidə ana elə gecələr olur ki, çarpayını çöldə qoyub yatdığını deyir. Oğumlar satdı evi, şimdi bana ne çirdi kvadrat olur yollarda. Hələ baxdı olub, kravatına yolda qalmışım, səhər etmən bala, yerimiz yoxdur. Kimsə satamam bala. Hansı qohumları satıb evi? Bacım, xalam oğlu, rayonda oğlu, atam anam öldü, çaman qardaşım öldü. Evləri satıb, bunu da yedilə attılar bizi bayra bala. Hansı vaxt, neçə vaxt bundan qabaq oldu bu acı? Çoxdan ya, 10 ildən sonra. 10 ildir ki, kirayələrdə qalmışım. Hə, yollardayam bala, tövlədə yaşamışam. Ölürəm, anam. Uşaqlığa baxır, mən əllə belə də köpək edirlər. Dura bilmirəm, ayələr. Qolum işləmir, gecə qolum qurumuşdur, yələm işləmir, bana. Heç yerədə müraciət eləməmişsiniz, da? Yox, bana, kimə deyəm? Sosial alırsınız mı, sosial muavinat? Heç nə, bana, heç nə. Pensiyədə ala bilmirəm, deyəm. 63 yaşda verəcəyim. Mənə belə qalmışam, bana, nə pensiya verirlər, qıçım sınırdı, can verirəm, bana. Qızınız da sizə baxdığına görə işləyə bilmir. İşə gedə bilmir, dağırıram, bana. Vəziyyətim var, xarş eləyirəm, mənə bala kömək eləyir. Siz kimdən kömək istəyirsiniz? Kim sizə kömək eləsin? Dövlətdən və yaxud da Azərbaycan xalqından? Hələ Azərbaycan xalqından, millətindən, hələ hökumətimizdən də kömək istəyirəm. Xarş eləyirəm, nəzərə alsınlar. Xəstə adamam, heç kəsim yoxdur. Kömək eləsinlər bana. İmkanlı adamlardan xarş edirəm. Anayam, ölürəm burada. Heç kəsim yoxdur bana, kömək eləsin. Danışa bilmirəm.